Sosial şəbəkələrdə tanış olduqları şəxslər Yasamal rayonunda yerləşən Qanlı Göl adlanan əraziyə çağırıb onlara qarşı quldurluq edən və zərər çəkənlərin şəxsiyyətlərini alçaldan videolar çəkərək hədələyən dəstə üzvləri həbs edilib. Bu barədə Daxili İşlər Nazirliyindən bildirilib. Məlumata görə, noyabrın 26-sında Bakıda ali təhsil alan xarici ölkələrdən birinin vətəndaşı polisə müraciət edərək bildirib ki, sosial şəbəkələrdə tanış olduğu bir nəfər onu Yasamal rayonunda yerləşən Qanlı Göl adlanan əraziyə çağırıb. Orada olan yarımtikilidə tanımadığı 4 nəfər ona qarşı fiziki zor tətbiq etməklə bir ədəd dəyəri 1500 manat olan mobil telefonunu və 100 manat pulunu ələ keçiriblər. Həmin şəxslər daha sonra zərər çəkənin şəxsiyyətini alçaldan hərəkətlər edərək onu mobil telefon vasitəsilə lentə alıb, polisə bu barədə şikayət edəcəyi təqdirdə həmin görüntüləri sosial şəbəkələrdə yayacaqları ilə hədələyiblər. Yasamal rayon polis idarəsi və 28-ci polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri təxirəsalınmaz əməliyyat nəticəsində hadisəni törətməkdə şübhəli bilinən dəstənin rəhbəri Sadiq Ovçiyev, Ağbaba Musayev, Elnur Vəliyev, Nihad Rəhimli, Sübhan Xanlarov və Akşim Məmmədov saxlanılaraq istintaqa təqdim ediliblər. Araşdırma zamanı müəyyən edilib ki, bu şəxslər eyni üsulla, yəni sosial şəbəkələrdə tanış olub görüşmək adı altında müxtəlif vaxtlarda daha 12 nəfəri Qanlı Göl adlanan əraziyə çağırıb onlara qarşı quldurluq ediblər. Dəstə üzvləri həmin zərər çəkənlərin də şəxsiyyətini alçaldan hərəkətlər edərək mobil telefon vasitəsilə çəkib. Onların telefonlarına baxış zamanı müxtəlif şəxslərə qarşı etdikləri hərəkətlər və hədə-qorxu videoları aşkar edilərə götürülüb. Qeyd olunan faktlarla bağlı Yasamal rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Dəstə üzvləri barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Bu şəxslərin əməllərindən zərər çəkən və hələ də polisə şikayət etməyən vətəndaşlar varsa, bu barədə Yasamal rayon polis idarəsinə, ərazi üzrə polis orqanlarına, həmçinin 102 xidməti zəng mərkəzinə və Nazirliyin sosial şəbəkələrdəki rəsmi hesablarına məlumat verə bilərlər. Mən və dostlarım Instagram sosial şəbəkəsində özümüzü cinsazlıq kimi təqdim edirdik. Və bizimlə görüşmək istəyən şəxslərə Qanlı Göl massivində yəni sahibsiz evlərə salaraq döyüb alçalıcı hərəkətlər edirdik, telefona çəkirdik, üstündə olan qiymətli əşyalarını və pullarını alırdı. Biz videoları o məqsədlə çəkirdik ki, əgər həmin şəxs bizim haqqımızda polisə şikayət edərsə, biz də həmin videoları sosial şəbəkələrdə yayaq. 20-yə yaxın şəxsi yəni Qanlı Göl ərazisində sahibsiz evlərə çağırmışıq və həmin o əxlaqsız hərəkətləri alçalıcı hərəkətləri onlara qarşı etmişik. Onları görüşmək adı ilə Qanlı Göldəki evə gətirirdik. Sadiq gətirəndən sonra biz evə daxil olub, həmin şəxsə qarşı döymək, vurmaq əməllərini eləyirdik. Axırda isə pulunu, telefonunu alırdı. Həmin şəxsi döyəndən sonra onu videoya çəkirdik və ona deyirdik, səncə polisə desən, sən bu videonu sosial şəbəkələrdə yayacaqsan.